Salam əziz dostlar. Gördüyünüz kimi bugünləri mənim qarşımda kitab rəfi var və bu kitab rəfində olan kitablar ingilis dilindədir. Və bu kitablar storybook dediyim, bilirsiniz mənim daima təbliğ elədiyim sizlər üçün hekayə kitablarıdır. Bugün istərdim konkret olaraq, praktik olaraq sizə bəzi şeyləri göstərim ki, çünki mənə yalnız yuxarı yaş qrupundan deyil, valideynlər də tez-tez soruşurlar ki, sizin dediyiniz bu texnikalar, metod balaca uşaqlar üçün də keçərlidir yoxsa yox? Mən sizə deyərdim ki, balaca uşaqlar üçün daha çox keçərlidir dostlar. Çünki balaca uşaqların dil öyrənmə metodları da fərqli olur, onların qavrayışları da fərqli olur, biz bilirik. Xüsusilə dostlar, bax, bu günləri sizə göstərəcəyim, bax, bu hekayələrdən gəlinə başlayaq. Çox sadə belə bir hekayə kitabları var, hər səviyyədə var, indi mən götürmək istəmirəm. Uşaqlar üçün storybookların bir fərqi də ondan ibarətdir. Kitabı açdığınız zaman dostlar, biz burada görürük ki, baxın, şəkillərlə izah olunur storylər, hekayələr. Bu çox önəmli məsələdir, çünki şəkillərlə öyrənilən bir məlumat beyində daha qalıcı olur. Yəqin ki, bunu siz özünüz də görmüşsünüz. Ona görə insanlar, məsələn, kinolara daha çox meyil edirlər, nəinki kitablara. Çünki vizual olaraq görüntü, yəni o aktyorun jestlərini, mimikalarını, keçirdiyi hissləri görmək insan beyinə daha çox, daha qalıcı olur. Nəinki onu sadəcə olaraq bir məlumat kimi oxumaq. Ona görə dostlar, bax, uşaqlarda bu şəkillərlə öyrəndiklərinə görə o məlumat daha qalıcı olur. Və oradakı cümlələri onlar böyüklər kimi qramatik əsaslarla əzbərliyib öyrənib, sonra da beynində tərcüm etmirlər. Elə birbaşa burada necə görüblərsə, necə eşidiblərsə, hər yeri gəlmişdən yaxşı olar ki, bu kitabların diskləri də yanında olsun. Çünki oxumaq bir başqa, xüsusilə balaca uşaq oxusa belə, oradakı sözlərin nə şəkildə tələffüz olunduğunu, hansı aksentlə deyildiyini, vurğu, intonasiya, bu kimi şeyləri bilmir. Eşidərək bir də bunu öyrənərsə, çünki o eşidərkən özünüz görəcək ki, storydə onu səsləndirən o speaker xüsusi intonasiya ilə onu deyir. Sanki hadisə həqiqətən baş verirmiş kimi deyir və bu uşaqların beyində o prosesi daha da sürətləndirir dostlar. Baxın, easy readers, yəni çox asan oxucular üçündür və level 2-dir bu. Müxtəlif səviyyələr üzərində var. 1-dən tutmuş 6-ya qədər uşaqlarda. Və artıq belə deyək ki, yuxarı yaş qrupuna keçdikcə, bax, bu cür storybookları da siz tuta bilərsiniz. Bunlar artıq belə deyək ki, daha yuxarı yaş qrupu üçündür. Eyni səviyyə burada da gözlənilir, müxtəlif səviyyə üzərində kitablar. Yenə də tövsiyəm odur ki, mütləq şəkildə disklə oxuyun bunları da, yəni oxuyun və dinləyin çoxlu-çoxlu. Burada da həmin yəni mexanizmə tətbiq olunur. Çalışın, gözəl hekayələr seçəsiniz, maraqlı hekayələr seçəsiniz ki, bayaq dediyim məsələ, yəni oxuyarkən o qramatika ilişib qalmayasınız, hekayənin özündən zövq alasınız. Sizə maraqlı olsun ki, yəni başlayanda birinci səhifə, 2-3 səhifə oxuyandan sonra sizə maraqlı olsun ki, görəsən bu hekayə necə bitəcək. O görəsən necə bitəcək, elə sizi təşviq edəcək ki, bəlkə bu kitabı bir gün içərisində oxuyasınız və oxuduqca da özünüzü o immersion deyir buna ingilislər, özünüzü verəcəksiniz o əsərə. Və bunu bu kitablardan, nə bilim, bir bəlkə bir il ərzində gəl 20 dənəsini bitirərsinizsə, inanın ki, baxın, heç bir o kurs kitablarının bu qədər gücü ola bilməz sizə ingilis dil öyrətməsində. Bunu tam mən məsuliyyətimdən deyirəm sizə dostlar. Və artıq bu səviyyələr də bitdikdə, burada da deyək ki, gəlib advanced səviyyəsində çıxırsınız, nə gəlir ki, balaca uşaqlar kimi. Daha üst səviyyələr üçün artıq, bax, bu cür əsərlər var. Bu artıq konkret olaraq əsərlərdir. Nə bilim, ədəbiyyat inciləridir. Ta ki, bizim Sherlock Holmes var. Bax, bu mən özüm də almışam. Bu kitabdakı dil daha çətindir. Yəni, bunu mən sizə bir şey deyim, dostlar. Bunu keçməsəniz, buradakı səviyyələri keçməsəniz, siz bunu rahat oxuya bilməyəcəksiniz. Və yaxud da ki, o kurs kitablarındakı ingilisləri öyrənib, sonra buna gəlmək olmur. Hətta ki, IELTS-dan 8 alsanız belə. Çünki burada istifadə olan dil tərzi var, o, bax, buradan keçib bura gəlir. Mən bunu özümdə görmüşəm. İllərlə mən həmçinin ingilisdə beynəlxalq münasibətlər oxumuşam. Mən Azərbaycanda, həm İngiltərədə, da siyasət kitablarını mən, nə bilim, əzbərdən oxuyardım. Hər şeyi başa düşərdim. Amma bir ədəbiyyat götürdüyüm zaman ingilis dilindən o effekti ala bilmirdim. Niyə? Çünki aşağıda boşluqlarım var idi. Çoxlu, demək olar ki, 4-5 il mən durmadan storybook-la oxuyandan sonra bugün bunlar mənə o qədər rahat gəlir ki, Azərbaycan dilində o qədər mənə rahat gəlir oxuyacağımızdır.
Ona görə də baxın, mən artıq bir neçə videodur ki, görürsünüz, oxumağa sərf edirəm bu mövzularımı ki, yəni düşünməyin ki, oxumaq, yəni belə deyək ki, dinləmənin kölgəsində qalır. Xeyr, bəli, təbii ki, dinləmə həmişə birinci yerdə olacaq, dinləmə bizim üçün əsas prioritetdir, amma oxumaqla belə ingiliscəniz ən azından 30-40% bir il ərzində inkişaf etdirə bilərsiniz, dostlar. Ümid edirəm ki, faydalı oldu sizlər üçün. Alın, oxuyun. Yeri gəlmişkən maliyyəti də həqiqətən çox baha olmayan bir şeydir bunlar. Ucuz, sərfəli, praktik, faydalı. Yəni, mənə elə gəlir ki, bundan çox sizə lazım olan bir resurslar olmayacaq. Hər birinizə olur. Sağ olun.